Bunlar siqaret çəkirlər, içki içirlər. Yəni siz bilmirsiniz ki, bunların suçurumdur. Yəni bilmirsiniz ki, cəmaat neçə də insanlar özlərini intihar ediblər kazinodan. Yalandan orada var, sizlə bir dənə vurdum 10 min qazandım. Yalan damsı. Vallahi yalandan deyirsiniz onun hamısı. Niyə? Nə barədə olan şirkətin böyüksə bir 10 min, 5 min hörmət edir ki, bunu reklam elə. Bu kişilikdir. Bu pul qazanmaqdır. Hə? Pulu şərəflə qazanmaq. Belə pul qazanmaq olmaz. Yaxşı ilə reklam edin. Misal üçün, baxın yaxşılarına da. Heç mən belə tanışdığım da yoxdur. Sadəcə gördüklərimi deyirəm. Baxın kargoya. Gedir cəmaatın qapısına yardım aparır. İnsanlara xeyir əmələ sövq eləyir. Baxın Rahid Əmidliyə. Maşallah, Allah onu bərəkət versin, əzət eləyir. İzləyirəm onu. Nə qədər yetimləri sevindirir, nə qədər kasıbları sevindirir, nə qədər nə bilim, eşsizlərə produkt aparır. Bunu reklam.